O deməliyəm ki, Bakı Metropoliteni də artıq yeni tədris ili ilə əlaqədar olaraq son hazırlıq işlərini görür və elə hazırda bizim həmkarımız da oradadır, Bildurə Təlim Bəli. Tədris Mərkəzində. Bildurə, sabahın xeyir, buyur eşidirik. Eksklüziv müsahibə alacaq Bildurə. Salam, sabahınız xeyir olsun, Rəvan, Nərmin, sizi və hazırda Azərbaycan televiziyasını izləyən hər kəsi salamlayırıq. Bəli, sizin də qeyd etdiyiniz kimi biz Bakı Metropoliteninin təlim-tədris mərkəzindəyik. Bilirsiniz ki, sərnişinlərin daşınmasında, insanların iş başına yetişməsində əsas yük təbii ki, elə nəqliyyat vasitələrindən biri olan metronun üzərinə düşür. Yay rejiminə keçidlə bağlı qrafiklərdə müəyyən dəyişiklik olmuşdu. Artıq yeni tədris ili başlayır və yeni tədris ilində həm tələbələr, məktəblər, yeni iş yerləri təbii ki, daşınan sərnişinlərin sayı da çoxalacaq. Bununla bağlı da Bakı Metropoliteni artıq yeni qrafik tərtib eləyir. Daha ətraflı bizə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar müəllim Məmmədov məlumat verəcək. Sabahınız xeyir olsun Bəxtiyar müəllim. Yeni tədris ilində qrafiklər necə olacaq sizdən eşidək? Salam, sabahınız xeyir olsun. Əlbəttə ki, fəal istirahət dövrünün başa çatması, xüsusən yeni tədris mövsümünün başlaması Bakı Metropoliteninin daim iş prosesində müəyyən dəyişiklikləri gətirib çıxarıb. Düzdür, pandemiya dövründə biraz fərqli rejimlərdə işləyirdik. Hal-hazırda pandemiya davam edir deyə bu xüsusiyyətlər nəzərə alınacaq. Lakin artıq ilkin proqnozlara görə asla-asla ölkəmiz 2019-cu il dövründə olan pandemiyadan əvvəlki dövrə qayıtmağa hazırlaşır. Bu səbəbdən Bakı Metropoliteni də artıq bütün işlərini məhz bu istiqamətdə görməyə hazırlaşır. Artıq sabahdan Metropolitendə qatarların hərəkətinin sıxlaşdırılmış qrafikinə keçiriləcək. Səhər və axşam gür saatlarında qatarların hərəkəti əsasən 2 dəqiqə olacaq. Lakin gündüz saatlarında bilirik ki, tədris prosesində gündüz növbəsi, səhər növbəsi var və bütün bunların hər birisi gün ərzində xüsusi nəzərə alınacaq. Bakı Metropoliteni üçün sentyabr ayı və oktyabr ayının əvvəli xüsusi sınaq dövrü olacaq. Çünki sərnişinlərin axın istiqamətləri, onların hərəkəti, stansiyaların yüklənməsi və ümumiyyətlə sərnişinlə bağlı olan bütün məsələlərin monitorinqləri xüsusi sıxlaşdırılmış qaydada aparılacaq və zəruri dəyişikliklər artıq iş prosesinin gedişində də mümkündür. Hər bir məsələ xüsusi nəzərə alınacaq. Sərnişinlərimiz onu demək istəyirəm ki, səhər axşam gür saatlarında qatarların hərəkəti 2 dəqiqəlik intervalla Həzi Aslanov 28 may sahəsində təşkil olunacaq. Bilirik ki, qırmızı yaşıl xətlərimiz 28 may stansiyasında nəinki kəsişir, hətta birləşir və bu səbəbdən artıq İçəri şəhər və Dərinəgül istiqamətində qatarların hərəkət qrafiki 2 dəfə çox olacaq. Yəni 2 dəqiqədirsə 4 dəqiqə olacaq, 2 dəqiqə yarım olduğu dövrlərdə 5 dəqiqəyə bərabər olacaq. Təşəkkürlər Bəxtiyar müəllim. Bəli, hörmətli tamaşaçılar, qeyd edək ki, bir qədər sonra elə Bakı Metropoliteninin Qapalı Səhmdar Cəmiyyətinin təlim-tədris mərkəzində məhz bu məsələlərlə bağlı, eyni zamanda yeni vaqonlar, ventilyasiya sistemi ilə bütün məsələlərlə bağlı brifinq təşkil olunacaq. Sədr müavini orada olacaq və jurnalistlərin sualları cavablandırılacaq. Hələlik isə bizim çatdıracaqlarımız bu qədər. Söz sizdədir.